Bugün Azərbaycan heç vaxt olmadığı kimi həmrəydi. 88-ci ildə meydanda bu qədər həmrəy deyildi. Deyildi, bəli. Bugün 99.9 sözünü işlədirəm, çünki həqiqətin göstəricilədir. Azərbaycan gəncliyi, Azərbaycan xalqı bir şey düşünür, bir hədəfə vurur. Bugün səngərdə duran oğullarımız da Azərbaycan gəncliyi və sosial şəbəkədə də vuruşan Azərbaycan gəncliyi. Ümumiyyətlə, etiraf eləyək ki, bir çox sahələrdə yeni nəslin gəlməsilə fərqli bir Azərbaycan ortalığa qoyduq. Fərqli bir Azərbaycan modeli. Hələ bu barədə çox danışılacaq. Qələbə günləri bizimdir və qələbəni biz dadacağıq və əlbəttə ki, onun yeni sənaməsini yazacağıq.